126 gündür ki, avtomobilində gecələyən Kamran Hümbətov onun bu vaxt ərzində şikayətlərinə baxılmamasından, süründürməçilikdən və hədə-qorxulardan bezərək ölkə prezidenti İlham Əliyevə müraciət etdi. Həmin müraciəti sizə təqdim edirik. Hümbətov Kamran Noruzoğlu. Bildiyimizə görə, tamaşaçıların da bildiyinə görə avtomaşında gecələyirsiniz. 126 gündür ki, avtomobildə gecələyirsiniz, yəni sizin dediyinizə görə. Bizim efirə çıxandan sonra sizin həyatınızda nə dəyişdi və yaxud da siz nə istəyirsiniz? Dolğun şəkildə bir informasiya verə bilərsiniz. Bəli, deməli, sentyabrın 22-sindən biz burada 126 gündür ki, buradayıq. Biz prezident aparatına şikayət eləyirik ki, biz cənab Ramil Subon qəbuluna yazsınlar. Polislə bizi incidirlər. Deməli, bir dəfə aparıb orada sizə mən qeyd elədim, şəkil qılçında da göstərmişdim ya, əzikləri. Buna əlavə, deməli, fikir ver ki, biz gedirik ki, bizi bəs üstün yazır, göndərir Daxil İşlər Nazirliyinə. Cənab Ramil Subon qəbuluna qoymurlar. Orada Fərman müəllim var. O deyir, bu Kamran yenə gəldi. O günləri mən Vilayət Eyvazovun yanına qaldırıb. Vilayət Eyvazov deyir ki, Binəqədi rayonunda cinayət işi qaldıraq. Baş polis idarəsində cinayət işi qaldıraq. Deyirəm, ancaq cənab Ramil Usubovun iştirakı ilə nəzarətə altında olmalıdır. Çünki bunlar bir dəfə məni belə alladıb, 2 il iş veriblər. Üstümə 5 adam salıb, mənə zərər vurduqları halda mənə 2 il iş veriblər. İndi mən cənab prezidentə birbaşa bundan ünvanlayıram. Səsimə səs versin. Pirisəqa deyirəm, o an içəndə Quranı qucaqlayanda bizim hər bir nəfərimizin təhlükəsizliyimizi qoruyacağını dedi. 26 gündə gəl bu prezident bilmiş ki, mən burada maşında yatıram. Bu nətər olur? Bunu ağladılar. Sizin qoyduğunuz adamları bunlar. Sizin qoyduğunuz adama işlərini icra elə bilmirlər. Bunlar gəl sizə öhdəsindən gələ bilmişsiniz. Sizi ağladılar. Mən buradan sizə müraciət edirəm vətəndaş olaraq. Mən sənətkar adamam, bu əllərim qızıldır. İşlədiyimi qoymurlar məni işləməyə. Qoymurlar məni gedib aradada kiraya yaşayım. Qoymurlar məni yaşamağa. Mən xahiş edirəm. Belə olmaz. Belə olmaz. Onsuz da mən bu işin axırına çıxmayınca mən buradan əl çəkməyəcəm. Çünki bunları eləyənlər bunlar cəzalarını çəkməlidir. Kimlər eləyib? Bunları Əli Əliyev. Binnətoğlu, deməli, inşaat institutun müəllimidir, dekandır, Bəylərov Rafət, bankın müdürüdür. Bunlar bizi, qohumları ilə qorxuzurlar. Qohumları kimlərdir? Yavər Cəmalov, Rüstəm Usubov, deyib qorxuzurlar. Mənim xəbərim var ki, Yavər Cəmalovun bu işlərin xəbəri yoxdur. Mən buradan prezidentimə səslənirəm, mənim səsimə səs versin. Mən vətəndaş olaraq öz haqqımı tələb edirəm. Mənim hüquqlarımı qorusun.